Kaptım, yavaş yavaş yığdım nömrəni. Evveli 5 idi, axırı 2. Sesim səksəndirdi qəfildən məni. Alo, eşidirəm. Alo, kimdir kim? Nə deyim? Sənin üçün mən kiməm axı? Köhnə sevgili mi? Köhnə tanışma. Ömrüm bir ötəri səhvi, günahı. Bir şirin yuxu mu? Ya aldanışma. Daha uyxudan ayılmısan sən. Daha bu zəngimə nə ehtiyac var? Gör sənin dərdindən nə qədər ölən, gör sənin sevgini nə qədər ac var. Eşitdim səsini, mənə bəsdi, bəs. Bağışla bu dəli istəyimi də, bir kəlmə demədən dinməz, söyləməz. Astım telefonun dəstəyini də. Yenə tək gəzirəm boş küçələri, qapıdan qovulmuş bir qonaq kimi. Yenə zəng vurmağa gidişirəlim, sənə bir qəfil zəng, şapalaq kimi. Thank you.